Ukraynada döyüş sənətləri üzrə açıq Avropa çempionatı keçirilib. Xarkov şəhərində reallaşan yarışda ölkəmizi layiqincə təmsil edən idmançılarımız vətənə qayıdıblar. Heydər Əliyev Beynəlxalq Hava Limanında təmsilçilərimizin Müdafiə Nazirliyi, Gənclər və İdman Nazirliyi, Federasiya nümayəndələri, həmçinin qazilər qarşılayıblar. Ukraynaya 17 idmançı ilə yollanan seçməmiz Shaolin Sanda, Shaolin Full və peşəkar növlərdə 8 qızıl, 2 gümüş və 4 bürünç medal qazanıb. Azərbaycan millisi ümumi komanda hesabında 2-ci pillədə qərarlaşıb. Milli yığmamız bildiyiniz kimi 44 günlük vətən müharibəsindən sonra ilk dəfə Avropa çempionatı iştirak etdiyi üçün daha ruhluyurlar ki, ölkəmizi belə təmsil edəcəklər və buna da nail oldular. Hətta qazilərimizdən də döyüşən var idi. Mərkəzi Ordu İdman Klubunun 4 idmançısı iştirak edirdi bu yarışda. Peşəkar döyüşlərdə qızıl medallar qazandılar və yeniyetmələrdən isə Tamerlan Şahverdiyev erməni idmançısına tam üstünlə qalib gələrək qızıl medala layiq görüldü, Avropa çempionu oldular. Xarkovda himnimizi səsləndirən idmançılar arasında Tofiq Niftəliyev, Tamerlan Şahverdiyev və İbrahim Əliyevin adını çəkmək olar. İki növdə mübarizə aparan Erkin Osmanov da Avropa çempionatının baş mükafatına sahib çıxıb. Yarışa hazırlığımız, yəni ki, pandemiya şəraitində açıq havada məşq eləyirdi. Yəni, qapalı şəraitdə məşq eləmək imkanımız yox idi, çöldə bayırda məşq eləmişik. Amma belə, yəni ki, bazamızda olduğuna görə, yəni ki, normal vuruşacağımıza inanırdıq. Ən çətin döyüşüm mənim öz idmam üzrə, kumfusanda üzrə vuruşdum mən orada. 2 VC-yə vuruşmuşam MMA, bir də kumfusanda vuruşdum. Mən ən çətin mənim üçün kumfusanda oldu, Rus idmançısı ilə vuruşdum. Qeyd edək ki, idmançılarımızı qarşıda daha ciddi sınaqlar gözləyir. Belə ki, komandamız əvvəlcə Ukraynanın Odessa şəhərində reallaşacaq döyüş sənətləri üzrə Dünya Kubokunda mübarizə aparacaq. İyun ayında Serbiyada Fransa boksu adlandırılan savaş üzrə gənclərin dünya birinciliyi reallaşacaq. İyulda isə Avstriyada Fransa boksunun kombat versiyası üzrə dünya çempionatı keçiriləcək.